Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakıda avtomobilin 10 gün əvvəl vurduğu 3 yaşlı uşaq ölüb. Nes24 az axarazda istinadla xəbər verir ki, sentyabrın 19-da Ramana qəsəbəsi Şuşa şəhərciyi qəsəbəsində Abdulla İsayev idarə etdiyi Opel Astra markalı avtomobillə 2021-ci il təvəllüdlü Kamil Əlizadəni vurub, az yaşlı xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq, o ötən gün ölüb, faktla bağlı cinayət işi başlanılıb.